Azərbaycanın 2023-cü ilin sentyabrında cəmi 24 saat ərzində həyata keçirdiyi antiterror əməliyyatından sonra Rusiya sülh məramlı kontingentinin bölgədə qalması zərurəti aradan qalxmışdı. Belə ki, Soçi razılaşmalarından sonra tərəflər arasında münaqişənin yoluna qoyulması üçün Rusiya sülh məramlılarına ehtiyac duyulurdu. Lakin antiterror əməliyyatı ilə qanunsuz erməni hərbi birləşmələri təslim oldu və bölgədən çıxarıldı. Bununla da tərəflər arasında münaqişənin həll edilməsi zərurəti aradan qalxdı. Rəsmi Bakı erməni millətinə olan mülki əhalinin bir hissəsinin Qarabağa qayıdacağına ümid etdiyi üçün sülh məramları orada qalmaqda davam edirdi. Lakin Ermənistan hakimiyyəti bununla bağlı çoxsaylı maneələr yaratdı. Dinc erməni əhalisini qorxutmağa, sərt anti-Azərbaycan kampaniyası aparmağa başladı. Nəticədə isə ermənilərin kütləvi qayıdışı baş tutmadı. Bu səbəbdən Rusiya sülh məramlı kontingenti Qarabağı tərk etmək qərarına gəldi. Artıq proses başlanıb. Azərbaycan və Rusiya Müdafiə Nazirlikləri həmin qərarın icrası ilə bağlı müvafiq tədbirləri həyata keçirirlər. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov Rusiya sülh məramlı kontingentinin Qarabağdan çıxması haqqında jurnalistlərin sualını təsdiqləyib. Bu uğur prezident İlham Əliyevin apardığı siyasi ideoloji mübarizənin məntiqi nəticəsidir. 10 noyabr bəyanatından sonra Azərbaycanın tarixi zəfərini pərdələməyə çalışan bəzi qüvvələr sülh məramlıların Qarabağa yerləşdirilməsini başqa məcraya yönləndirir. Bunu siyasi qətiyyətsizlik olaraq qələmə verməyə çalışırdılar. 2023-cü ildə ordumuzun həyata keçirdiyi antiterror əməliyyatlarından sonra da həmin qüvvələr sakitləşmədilər və sülh məramlı kontingentin 2025-ci ildə də Qarabağı tərk etməyəcəyinə dair şaya ortaya atmağa başladılar. Budur, sülh məramlılar 2024-cü ildə 10 noyabr bəyanatında nəzərdə tutulandan da bir il qabaq Qarabağı tərk edirlər. Sənəddə son müddət kimi 2025-ci ilin may ayı göstərilirdi. Bununla həm xaricdə, həm də daxildə bəzi üzdən rax dairələrin sülh məramlılarla bağlı səsləndirdiyi cəfəngiyatlar alt-üst oldu. Ən önəmlisi isə bu məsələ Rusiya ilə münasibətlərə xələl gətirmədən, Azərbaycanın milli maraqlarına tam riayət olunmaqla həll edildi. Bu nəyi necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm deyən prezident İlham Əliyevin hər tərəfli hazırlıq səviyyəsi, yüksək intellektual qabiliyyəti, dönməz iradəsi və qətiyyəti ilə mümkün oldu. Vətən müharibəsində qazandığı böyük zəfərlə çox əsrlik Azərbaycan tarixinə müasir dövrün müzəffər ali baş komandanı olaraq daxil olan prezident İlham Əliyev bu illər ərzində bütün təzyiqlərə cəsarətlə sinə gərdi. Öz xalqı ilə vəhdətdə olan lider kimi mübarizlik rəmzinə çevrildi və bir daha sözünün ağası olduğunu isbat etdi. Azərbaycanın müasir tarixinin daha bir qızıl səhifəsini təşkil edəcək bu hadisə Azərbaycanın siyasi, diplomatik uğurudur.